Seyidov önü boşdu. Şakir'in zərbəsi Sahid Ağayev. Devam edir Şakir Seyidov'un zərbəsi. Tekrar darbe! Penaltı teyin edilir! Şakir topladı. Şakir geri ötürme. Kapıya sen. Şakir Seyidov qabaqladı. Şakir. Şakir keçir Rüstəmi. Şakirdən cərmə meydançası. Şakir Seyidov kəpəsinin hücumu davam edir. Ötürmə qapı qarşısına birbaşa top qapıya gedir və... Şakir Seyidov. Şakir. Moses Seyidov mübarizəsi, Şakir. Şakir Seyidov. Seyidov ötürmə edir. Şakir. Cərmə meydançası istiqamətini ötürmə.